nədən ibarətdir və ilkin araşdırmalar hansı yerdədir? İlk öncə mən öz adımın antropoloqun adından təbii ki, biz özlərinin təəssüf keçirdiyimizi bildirirəm və mən burada və eyni zamanda Səhiyyə Naziri və Cənab Prezidentin köməkçilərinin arası biz möhtərəm Cənab Prezidentin və birinci vitse-prezident Mərimə xanımın Əliyevanın tapşırığı ilə burada hadisə yerindəyik. Və təbii ki, bu iş nəzarətdədir, ölkə rəhbərinin nəzarətindədir, bu işin istintaqı faktla bağlı cinayət işi başlanmışdır. Adiyyəti maddələrlə yanğın təhlükəsizlik qaydalarının pozulması və eyni zamanda səhlənkarlıq maddəsindən iki və daha çox şəxsin ölümünə səbəb olan maddələrlə. Və dərhal hadisə baş verən bildiyiniz kimi, gecə saatlarında baş veribdi. Axşam gecə deməli 3:05 radələrində yanğın başlayıbdı və ilk olaraq həkim, növbətçi həkim 7 dəqiqədən sonra artıq otağa daxil olubdu və dərhal aidiyyəti qurumlara Fövqəladə Hallar Nazirliyinə məlumat verilibdi yanğın söndürməsindən bağlı və tədbirlər görülübdü. Təbii ki, qısa müddət ərzində bu yanğın söndürülübdür, qarşısı alınıbdır, digər şöbələrə yayılmasının qarşısı alınıbdır. Amma bir daha qeyd edirəm, çox təəssüf sizlə qeyd edirik ki, 4 körpənin həyatını xilas etmək mümkün olmayıbdır. Onlar da intensiv terapiya şöbəsində olan körpələr olmuşlar, kuvez aparatları deyən həmin aparatların içərisində olmuşlar. Mənim ilkin məlumat bununla bağlıdır. Biz bir qədər vaxt lazımdır bütün bu hadisələri diqqətlə araşdırmaq və təbii ki, təqsirli şəxslərin məsuliyyətə gəlm olması tərəfimizdən təmin ediləcəkdir və yerdə qalan bütün zərə çəkmişlərə, hər hansıda müalicə alanlara şəfa diləyirik. Cənab baş prokuror, gecə saatlarında təxliyə işləri də aparılıb, həm polis, həm yanğın söndürənlər tərəfindən. Bu işlər artıq prokurorluq tərəfindən qiymətləndirilibmi? Hər şey qaydasındamı aparılıb? Yəni, adiyyəti qurumlar, həm Fövqəladə Hallar Nazirliyi, həm Daxili İşlər Nazirliyi öz üzərinə düşün bütün vəzifələri dərhal yerinə yetiriblər, təbii. Amma bütün bunlara baxmayaraq, amma biz onu qeyd edib, bir daha qeyd edirəm ki, təəssüf ki, 4 nəfər uşaq körpənin ölümünə bu səbəb olub, yanğın dərhal başlayıbdır və bunun səbəbləri hamısı indi araşdıracaq. Mən hal-hazırda səbəbləri barədə başqa fikir söyləmək istəmirəm, çünki bu ekspertizalar var. İlkin ehtimallar təbii ki elektrik mənşəlidir. Bu yanğın elektrik mənşəlidir. Orada elektrik avadanlıqları olubdur. Bu kuvez aparatları elektriklə işləyirlər. Onların qoşulmasında, onların istifadəsində, istismarında biz ilkin güman edirik ki, müəyyən pozuntular olubdur. Ümumiyyətlə, yanğın təhlükəsizlik qaydalarının pozulması hallarının ilkin əlamətlərini biz görürük. Bu qədər. Uşaqların ölüm səbəbi ilkin olaraq